Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İranın keçmiş prezidenti Həsən Ruhani bugün Tehranın Azadlıq Meydanında İslam İnqilabının qələbəsinin 44-cü il dönümü ilə bağlı keçirilən tədbirə qoşulub. Bu barədə Azad İran Telegram kanalı məlumat verib. Həsən Ruhani tədbirdə jurnalistlərə açıqlama verib. O bildirib, İran xalqının düşmənləri bir vaxtlar hesab edirdilər ki, İnqilab 40-cı il dönümünə qədər yaşamayacaq. Lakin bu xəyal xalqın müqaviməti, birliyi və yekdilliyi ilə puç oldu. O əlavə edib, hakimiyyətə can atan azlığın çoxluğu kənara itələməsinə imkan verməyək, çünki həmin gün inqilabın sonu olar. Müxtəlif fikirlərə hörmətlə yanaşmaqla və xalqın səsini eşitməklə inqilabı yaşatmaq olar.